27 gündü ki 11 yaşlı Rasim'in axtarışı dayanmadan devam edir əziz tamaşaçılar. Hal-hazırda yenə də mən İmişlidəyəm və yenə də Rasim'in yoxa çıxdığı ərazidəyəm. Düz 27 gündü nə kənd əhli, nə ailə, nə Rasim'in yaxınları, nə də Sən Axtarıram proqramından Rasim'i izləyən milyonlar rahatdır. Hər kəs Rasim'in tapılmasını gözləyir. Hüquq mühafizə orqanları axtarır. Bugün elə bu ərazidə hüquq mühafizə orqanlarından nə qədər insanlar gəlib. Fövqəladə Hallar Nazirliyindən axtarışlar davam edir. Amma təəssüflə qeyd edirəm ki, hələ də Rasim axtarılır. Hələ də Rasim'dən xəbər yoxdur. Həmən gün, yəni Rasim itən günü buradan 04 markalı bir maşının keçdiyi deyilmişdi. Xəqani adlı sürücü danışdı, siz də sən axtarıramda eşitdiniz onu. Və həmən maşında Xəqanidən başqa olan digər iki işçi də olubdu. Bugün mən onları tapdım. Biz Rasim'in axtarışı üçün bütün addımları atırıq, sən axtarıram olaraq. Təkcə suyun içərisində yox, eyni zamanda sudan kənar ərazinin axtarışıdır. Həmən vaxt burada görünən, burada olan insanlardır. Bu ərazidən keçən insanlardır. Onların hamısını bir-bir tapıb danışdırırıq. Bəlkə, bəlkə nəsə görüblər, bəlkə nəsə bilirlər. İstəyilə. Bugün də həmən 04 markalı maşında Xəqani ilə birlikdə olan şəxslər buradadır.